Din özünə hörmət eləyən insanları xoşbəxt edir. Əgər sizin özünüzə hörmətiniz yoxdursa, əgər siz öz gözünüzdə var ola bilməmisinizsə, din sizi xoşbəxt eləyə bilməyəcək. Həyatınızın mənalı keçməsi mümkün deyil. Din sizi aram eləyə bilməyəcək, din sizi xoşbəxt eləyə bilməyəcək. Həyat əsəbi, gərgin, ümütsüz bu vəziyyətdə həyatı insan davam edib keçəcək o həyatı. Ona görə hədis buyurur, özünü tanıyan Allahı tanıyır. Allahı tanımaq üçün əvvəl özünə dəvət edir insanı, deyir əvvəl bir özünü tanı. Əgər özünü tanıdın, özünü tanısan Allahı tanıyacaqsan. Allahı tanımaq üçün özümüzə hörmət eləməyimiz lazımdır, özümüzü tanımağımız lazımdır. Öz sərhədlərimizi, öz çərçivəmizi müəyyən eləməyimiz lazımdır. Həddimizi müəyyən eləməyimiz lazımdır. Bu məsələlərdə yəqinlik çox mühümdür.